Burada ne itiraz edebiliriz şöyle? Halle kapat gelip sonra. Kim söylüyor? Bu işi bilib də aparanların hamısının babalası bax eyni vəziyyətə düşsün hamısının. Bilə-bilə aparanların hamısının. Balalarından çəksin. Necə ki ilkin atasan az çəkir. Hamınız bir-bir balanızdan çəkəsin. Bunları bu işi bilə-bilə aparanlar. Şirzad kimi ermənilər o qədər ki. Məhkəmə prosesi bizim məhkəmədə şikayətimiz var idi. Respublika baş prokurorunun, keçmiş baş prokurorun, keçmiş mavini, deməli Rüstəm Üsubovun cinayət işini qaldırmadan imtina barədə qərarı var idi. Biz həmin qərarı deməli mübahisələndirdik. Həmin qərardan məhkəmə nəzarəti qaydasında şikayət vermişdik Səbail rayon məhkəməsinə. Yəni Respublika prokurorluğun fəaliyyəti üzrə. Deməli məsələ nədən ibarət idi? Biz 23 yanvar tarixində deməli, məhkəmə prosesində baş verən hadisələrlə bağlı deməli, mətbuatda məlumat vermişdik. Bildirmişdik ki, elə kanal 13-ün vasitəsilə məlumat gəlmişdik. Bildirmişdik ki, deməli, 6 yanvar tarixdən 10 yanvar tarixədə İlkin Süleymanova deməli, həm psixi, həm də fiziki zorakı qanunsuz olaraq burada saxlanılıb, 6-sından 10-una gəlir. Halbuki 2 sütlədən artıq deməli, məhkəmə qərarı olmadan və iqdam elan olunmadan şəxsin, şübhət şəxsin saxlanması mümkün deyil, bu qanun pozuntusudur. Bununla bağlı məlumat yayılmışdı və baş prokurorluq təbii ki, mütləq bu istəmətləməyən araşdırmalar aparmalı idi. Çünki hər hansı bir cinayət hadisəsindən bağlı məlumat və informasiya vasitələrində yayılırsa, hüquq mühafizə orqanlarının vəzifəsi bunu araşdırsınlar. Və sonradan bizə bəlli oldu ki, baş prokurorluq bununla bağlı müəyyən araşdırma aparıb və hesab edib ki, burada deməli yayılan məlumatlar öz təsdiqini tapmır, ona görə də kimisə barəsində cinayət işi açılmasına zərurət yoxdur. Və buna görə də baş prokurorun birinci namini Rüstəm Üsubov, keçmiş birinci namini Rüstəm Üsubov cinayət işi qaldırmadan imtina barədə qərar vermişdir. Təbii ki, biz bu qərarla razılaşa bilməzdik, çünki qərarla tanış olanda gördük ki, burada həmin yayılan məlumatla bağlı əslində heç bir araşdırma aparılmıyor. Yalnız İlkin Süleymanovun özünün izahatı olunur, sonra Tovuz rayon Toz Şöbəsinin bir neçə əməkdaşının izahatı alınıb. Onlar da təbii ki, bunu inkar edirlər. İnkar etməlidirlər, çünki onlar bu işin nəticəsində maraqlıdırlar və onlardan obyektiv bir deməli, izahat verəcəklərinə inanmaq özü sadələtdir. Buna görə də əslində baş prokurorluq başqa istiqamətdə də araşdırmalar aparmalı idi. Yəni, bu iş üzrə obyektiv həqiqətin müəyyən edilməsi üçün. Doğrudan da burada bu zorakılıq faktları olub-olmayıb. Onun üçün kifayət qədər dəlillər var idi. Bizim dəlillərimizi təqdim eləmişdik ümumiyyətlə. Vəsadətlərimiz də var idi. Sonra ümumiyyətlə bizim mətbuatda yaydığımız məlumatlar da var idi. Kifayət qədər dəlillər qoymuşduq bu faktlardan bağlı. Bu istiqamətdə araşdırma aparılmalı idi. Misal üçün, deməli, məlumat var ki, İlkin Süleymanov, daha doğrusu bir faktdır ki, İlkin Süleymanov 6-sı yanvar tarixində həbs olunub. Onun yanvar tarixində deyək, qanunsuz olaraq polis şöbəsində saxlanılıb. Halbuki onu 48 saatdan artıq deməli, şübhəli şəxs qismində saxlaya bilməzdilər. Həmin müddətdə ya onun barəsində ittiham irəli sürülməli idi, həbs qəti imkan tədbiri seçilməli idi, ya da buraxılmalı idi. Amma nə həbs qəti imkan tədbiri var, nə ittiham elan olunub, 4 sutka bunu həmin deməli, polis şöbəsində saxlayıblar. Yalnız 4-cü gün, yəni ayın 10-unda buna ittiham elan olunub və 11-də də həbs qəti imkan tədbiri seçilməsi üçün məhkəməyə aparılıb.
onun 6 yanvar tarixdə deməli polis şöbəsinə aparıldığını təsdiq edən kifayət qədər şahidlər var. Bütün kənd sakinləri, onlar Quşlu kəndinin bütün sakinləri deməli ki, bu barədə məlumatlıdırlar və bunların sırasında hətta mənim ifadə verən şəxslər də var. Yəni əgər obyektiv araşdırma aparılırdısa, təbii ki, bu insanlar da dindirilməlidir. Həmin şəxslərin adları bizim tərəfimizdən təqdim olunmuşdur. Amma bunlar heç biri dindirilməyib. Bu hadisə ilə bağlı kifayət qədər məlumatlar paylaşılır. Böyük rezonansa səbəb olan bir hadisədir, ağır bir cinayət hadisəsidir. Kövbət bu uşağının amansızcasına qətlə yetirilməsindən söhbət gedir. Təbii ki, bütün ölkə ictimaiyyəti bundan narahatdır və xüsusilə şübhəli informasiya vasitələri də maraqlıdırlar ki, bununla bağlı ətraflı məlumatlar əldə eləsinlər və ictimaiyyətə paylasınlar. İctimaiyyətlə paylaşan bu məlumatlar içərisində ilkinin 6 yanvar tarixdə həbs olunması ilə də bağlı məlumatlar var. Prokurorluq ən azından bu məlumatları da incələyə bilərdi, əgər doğrudan obyektiv araşdırma aparmaq istəyirsə. İşgəncə faktı ilə bağlı isə yenə də kifayət qədər məlumatlar vardır. Deməli 23 yanvar tarixində məhkəmə prosesində deməli məhkəmə iclasında bu adam özünün həmin işgəncələrlə bağlı deməli məlumatlar vermişdi. Baş prokurorluğun özünün bununla bağlı iki deməli əməkdaşı iştirak edirdi məhkəmə iclasında. Heç olmasa baş prokurorluğun həmin o məhkəmə iclasında iştirak edən əməkdaşlarının izahatı alına bilərdi. Ən başlıcası isə əgər bununla bağlı hər hansı bir məlumat paylaşılırsa zorakılıq faktı ilə bağlı. Mütləq və mütləq bununla bağlı ekspertiza təyin edilir. Nə prokurorluq bununla bağlı araşdırma aparıb, ekspertiza aparıb, nə məhkəmə zamanı bizim verdiyimiz bununla bağlı vəsadət təmin olunub, nə sonradan istintaqa bizim təqdim elədiyimiz vəsadət təmin olunub, bu istiqamətdə araşdırılması aparılması ilə bağlı. Ondan sonra biz deməli Bakı İstintaq Təcrübəxanasına sorğu göndərmişik ki, bu təcrübəxanaya gətirilən zaman hansı durumda olur, sağlamlıq necə olur? Çünki qanuna görə onun sağlamlıq vəziyyəti araşdırılmalıdır, müayinə olunmalıdır və protokollaşdırılmalıdır. İndiyə qədər hələ biz onunla bağlı bir cavab ala bilməmişik. Bəs bugünkü məhkəmə qərarı nə oldu? Biz bütün bu dəlillərimizi, deməli cinayət işi qaldırmaq imkanı barədə qərarda şikayət verəndə bütün dəlillərimizi bildirmişdik vətəndaş şikayətimizə. Ən azından bu gündə həmin dəlillərimizi müdafiə edirik. Çox təəssüflər olsun ki, məhkəmə deməli bu qərarın ləğv olunmasını əsas görmədi. Halbuki bizim əlavə vəsatətlərimiz nə oldu ki, deməli Sabunçu rayon polis Sabunçu məhkəməsinin binasında keçən məhkəmə iclasının video görüntüləri gətirilə bilər məhkəməyə. Çünki orada vizual görüntülər planları var. Əgər obyektiv araşdırmadan söhbət edirsə, video görüntülər gətirilməlidir. Bununla bağlı vəsadət məhkəmə bu video görüntülərin gətirilməsi təmin edilsin. O da təmin olunmalıdır. Sonra biz kifayət qədər şahidlərin adını məhkəməyə təqdim edirdik ki, bu faktlarla bağlı bəli, onların məhkəmədə dindirilməsi təmin edilsin. Məhkəmə bu vəsadəti də təmin etmədi. Bizim başqa bir vəsadətimiz də var idi ki, ümumiyyətlə bu materiallar, araşdırma materialları məhkəməyə gətirilməlidir. Görək bu hansı istiqamətdə bu araşdırmalar aparılır, hansı saatlar toplanır, bu saatlarda hansı fikirlər səslənir. Biz özümüz də bununla tanışırıq. Amma ondan əvvəl artıq o material məhkəməyə gətirilmişdi. Bu görüntüdə vəsadəti təqdim eləmədik. İlkin özü məhkəmə nəsə dedi mi? İlkin kifayət qədər ətraflı məlumat verdi. Hansı vaxtda həbs olunması var idi? 6 yanvardan 10 yanvara qədər polis rayon polis şöbəsinin binasında saxlanması, orada hansı hadisələrin baş verilməsi ilə bağlı bir-bir hər gün 6-sında nə baş verir, 7-sində nə baş verir, 8-sində nə baş verir, 10-una qədər nələr baş vermişsə, hamısı ətraflı şəkildə. İşgəncə izlərini nümayiş etdirdi mi indi? Yox, təbii ki, o işgəncə izləri artıq qalması mümkün deyil. Əvvəlki məhkəmədə olub mu? Tarixində keçirilən məhkəmə istasında göstərdik. Ona görə də məhz həmin bu görüntü biz video görüntünün məhkəmə gətirilməsini qarşıladık ki, məhkəmə bunu incələsin. Vizual görüntülər var, bu təxmin edilir. İndi durumu necə deyir ki? İndi durumu yaxşıdır. Həm sağlamlıq durumu yaxşıdır, həm özünün əhvəli ruhiyyəsi yaxşıdır. İndiyə qədər biraz psixoloji baskı altında idi. Biraz tədricən artıq gəlir. Normaldır, özü yaxşısıdır.